dost seçim, mən dost demişəm, dostum olmaz düşmənim. Yalan desəm qoy mənə Allah hozu olsun qənim. Yalan desəm qoy mənə Allah hozu olsun qənim. Zakir bir yağ WhatsAppıma mesaj yazım dur mənim. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur səndə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Qəlbi açıb Allahu Əkbərməşə yalvardım. Əllərimi mən görürəm nə cürdə qanırdın. Əllərimi mən görürəm sən nə cürdə qanırdın. Nə cürdə qardaş sana da gələndə axtarırdın. Sakin gülün nə üçün axı ünvanı yoxdur səndə. Sakin gülüm, ne üçün axı, ünvanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Rast belə dağsızsa əgər dağlara dağ vurardız. Lazım olan gicdərə axmaqlara dağ vurardız. Siz də gedib erməni alçaqlara dağ vurardız. Səbəb budur Seyid Mübariz qanı yoxdur sizdə. Səbəb budur Seyid Mübariz qanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Zavr deyib pir kolun üstündə heç nə qoymayıb. Sağ tərəfi tən, sağı təmizləyib, solun üstündə heç nə qoymayıb. Sağını təmizləyib, solun üstündə heç nə qoymayıb. Ağa Mirza solun üstündə heç nə qoymayıb. Dərk edə bilmir ki, imam ehsanı yoxdur sizdə. Dərk edə bilmir ki, imam ehsanı yoxdur sizdə. Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Cavab verim, bu arşusun qaraltaram kondusi. Allah sözün bu cür verib, dülbana siz gedib qurban eləyə bilməcəsiz tamdısı. Sadəcə bax, İsmailın qurbanı yoxdur sizdə. Sadəcə bax, İsmailın qurbanı yoxdur sizdə. Bunları bu gün eyləyərəm meyxanı ilə dərbədər. Mən bunlara qalib olmuşam deyəndə hər səfər. Demək olar ki, bu qədər pulu sizə qir. Demək olar ki, bu qədər pulu qirit edib bir nəfər. Bir nəfərin şəraiti imkanı yoxdur sizdə. Bir nəfərin şəraiti imkanı yoxdur. Göyçəyə rişqəndi var, şairə bir asun qulaq, yaxşı sözü bəndi var. Zəyirli var, şaxırlı var, burada bığır kəndi var. Başdağan ardaran zorat noğanı yoxdur sizdə. Başdağan ardaran zorat noğanı yoxdur sizdə. Yəni Quranda əntiqə təpil qurursuz. Söz olmayır bir iki kəlmə yalandan uydurursuz. Emin bir də səhv eləyir, naqadı başına vurursuz. Elə danışırsınız, güya söz nöqsanı yoxdur sizdə. Elə danışırsınız, güya söz nöqsanı yoxdur sizdə. Bu qar gəlir bugün məni, özüm ölüm istəyir. Yalan dövür, özüm ölüm kəlimələrini düzdəyir. Bir vaxtinə görün nöcü, qızıl kimi söz deyir. Mənim kimi bu oğlanın heyranı yoxdur sizdə. Mənim kimi bu oğlanın heyranı yoxdur sizdə. Siz nə cürə xəstəsiniz? Ayaqabılar da söz deyir, vüqar döyül bir dənə. Ayaqabılar da söz deyir, vüqar döyül bir dənə. Naşın gəlib boş-boşuna, burada döyül sən sənə. Mübarizin qəbirinə mən qurban olum düşmənə. Subut elədi, bir nəfərin vicdanı yoxdur sizdə. Subut elədi, bir nəfərin vicdanı yoxdur sizdə. Evdə bugün alqış edin, şirin söhbət eyləyir. Mən bilirəm söhbətimdə hamıya ləzzət eyləyir. Mən bilirəm söhbətimdə hamıya ləzzət eyləyir. Ruslan da çox sağ olsun, yaşma hörmət eyləyir. Ruslanın həya ağrı sən canı yoxdur sizdə. Ruslanın həya ağrı sən canı yoxdur sizdə. Ruslanın adətidir, dosta diqqət eyləsin. Oturub xiridara maraqlı bir söhbət eyləsin. Ayağa Mirza, Allah'a Səlmə rəhmət eyləsin. Bağiyyəsizdir bu saat, bağbanı yoxdur sizdə. Bağiyyəsizdir bu saat, bağbanı yoxdur sizdə. Sözün xəstəsi var. Qurdureyli zirvələnən dağları var Göyçayın. Qurdureyli zirvələnən dağları var Göyçayın. Bilən bilir şərəfli torpaqları var Göyçayın. Yan-yana Akuratlıdır, nar bağları var Göyçayın. Akuratlı yan-yana nar bağları var Göyçayın. Amma nə qarpız nə yemiş bostanı yoxdur sizdə. Amma nə qarpız nə yemiş bostanı yoxdur sizdə. Nə qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə. Nə qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə.
Sən belə bir toyva azar keçləri dəvət elədin Qiyməti hər yerdə olan beşləri dəvət elədin Zakir bütün dostları, qərdəşləri dəvət elədin Amma gözüm axtarır mənim nurlanı yoxdur sizdə Gözüm axtarır axşılı nurlanı yoxdur sizdə Arzuloy sözünü deyən həmxana istəyirlər Sən elə bilmə toy günündə qəmxana istəyirlər Xiridarlar tapbatarab meyxana istəyirlər Yarım saat mürgülüyürsüz, hanı yoxdur sizdə Yarım saat mürgülüyürsüz, hanı yoxdur sizdə Ənə qədə sözün xəstəsi var, dərmanı yoxdur sizdə Rəmiş nə vardı burda, hələ bilirsiniz bu günlər Rəmiş nə vardı burda, basmədinən qarpız da var, yemiş nə vardı burda Durub ayağa daşlamaq et şeytanı yoxdur sizdə Durub ayağa daşlamaq et şeytanı yoxdur sizdə Bu qardana xəstələrin dərmanı yoxdur sizdə Bu qardana xəstələrin dərmanı yoxdur sizdə Tutmur bu qərar solda yatır hər gecə Emin kama şoferidir yolda yatır hər gecə Mürgülə meydan danışan polda yatır hər gecə Qat küya qut künün yorğanı yoxdur sizdə Qast künün qut künün yorğanı yoxdur sizdə Bu qədər sözün bu göysayda gör neçə dost danışı var Onun dostları ilə bugün səmimi davranışı var Sizdə olsa olsa sözün indi eski yağışı var Amma tut uzundan göyə sıx leysanı yoxdur sizdə Amma tut uzundan göyə sıx leysanı yoxdur sizdə Meyxana ilə rəqiblərimi mən həməkə çiləmişəm Lazım olub sözmi deyib hamısını üstələmişəm Meyxanamla uruslanı paramparça eləmişəm Bunun bir yanı məndədür, bir yanı yoxdur sizdə Bunun bir yanı məndədür, bir yanı yoxdur sizdə Sözün xəstəsi var, dərmanı yoxdur sizdə Nə qədər sözün xəstəsi Eybi yoxdur, xəstələrin dərmanı sizdə olsun Eybi yoxdur, xəstələrin dərmanı sizdə olsun Gərəkdi ki, məsidlərin Qur'anı sizdə olsun Nəinki Peyğəmbərimin imanı sizdə olsun Heç onun səhabəsinin imanı yoxdur sizdə Heç onun səhabəsinin imanı yoxdur sizdə Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə Mən Allaha qurban olum, yıxılanı da dikəldər Elə deyərəm, baxar nəfallıqın gözüm bərəldər Mən deyərəm, zakirə zakir qadaşım düzəldər İşvanərim bir yanı var, bir yanı yoxdur sizdə İşvanərim bir yanı var, bir yanı yoxdur ki, bana başına düşüm Daşım, tarixi elmə qalanda vardı mənim yaddaşım Peyğəmbərin səhabəsindən danışan qardaşım Araşdıraq Əbu Zəri Salmanı yoxdur sizdə Araşdıraq Əbu Zəri Salmanı yoxdur sizdə Nə qədər sözün xəstəsi var Dərmanı yoxdur sizdə Nə qədər sözün xəstəsi var Dərmanı yoxdur sizdə Mujelinə apteskada diş dərmanı yoxdur sizdə Zakir bunu sınağa seçib nöşün siz qınamırsınız Zakir bunu sınağa seçib nöşün siz sınamırsınız Ay Ruslan, siz Allahı dərindən tanımırsınız 99 adının 90-ı yoxdur sizdə 99 adının 90-ı yoxdur sizdə Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə Bu qədər sözün xəstəsi var, dərmanı yoxdur sizdə Səkiz üç yüz qırx altı yol versin Səkiz üç yüz qırx altı Bu qədər sözün xəstəsi var Dərmanı yoxdur sizdə Bu qədər sözün xəstəsi var Dərmanı yoxdur sizdə Ağam mirzə lazım olan vaxtı girir meydana Lazım olan vaxtı deyir hamısı düşür heydana İstəyirəm seygahilə bir də deyim meydana Qardaş oğlu bir də orada aslanı yoxdur sizdə Qardaş oğlu bir daha orada atmanı yoktur Aman gazellerimiz kaldı
vardır zilexal məndələr Məylə namazdan danışır asısa şərməndələr Allahı ancaq tanıyar haqqa yaxın bəndələr Verməyib o imkanı, imkanı yoxdur sizdə Verməyib Allah sizdə o imkanı yoxdur sizdə Belə nəfallikləri mən bağlayaram qeyşmə Belə də ki zakir də baxar sonra deyər nə işmə Ağamizdə seygah üstə istidisin deyişmə Başa düşürəm bu cürmanız qastanı yoxdur sizdə Başa düşürəm bu cürmanız qastanı yoxdur sizdə Ölüm niyyətimiz düz demir Mən bilirəm özüm ölüm niyyətimiz düz demir Necür deyim bu günlər milletimiz düz demir Bizim kimi meyxananı heyyətimiz düz demir Səbəb budur meyxananı heyyətimiz düz demir Kərim Meşed baba erişən balxanı yoxdur siz Kərim Meşed baba erişən balxanı yoxdur siz Onlar hansı gül kimidir gül bağında bitirdi Gərək buna cavab verin vaxt məqam yetirdi Gərək buna cavab verin vaxtı məqamı yetirdi Yuqar bayaq bizim ağanın 50 manatı itirdi Bir saatdır olubdu it peşmanı yoxdur sizdə Bir saatdır olubdu it peşmanı yoxdur sizdə Bu qədər sözün xəstəsi var dərmanı yoxdur sizdə Mən ağlayan vardı mənim özüm ölüm istərim Pulum itib özüm ölüm etir mənim dizlərim Bir dənə sözdən avalam su içməyir gözlərim Burdalıyon qurban olum karmanı yoxdur sizdə Burdalıyon qurban olum karmanı yoxdur sizdə Mənim sözüm rəqbə batan sanki güllədi oxdi Kəbləy şairdir onun eldə hörməti çoxdi Mən öz cibmi yoxlamışam mənim cibimdə yoxdi Sizdə bir, sən də bir öz cibbə bir bax sən canı yoxdur sizdə Sizdə baxın cibbüzə bir sən canı yoxdur sizdə Mərbəqləri dərdimizə dərman olan bilmirəm Bir neçə il keçsə yenə ruslan olan bilmirəm Mən ağanı əlliliyə peşman olan bilmirəm Qızla bərabərdir onun atsanı yoxdur sizdə Qızla bərabərdir onun atsanı yoxdur sizdə Mənbular gələrlər bura çərəz ağora deyərlər Vermişəm ki mən bunlara burada xora deyərlər Susturan bu oğlanı yoxdur sizdə Meyxana ilə susturan bu oğlanı yoxdur sizdə Nə qədə sözün xəstəsi var dərmanı yoxdur sizdə Mən bilirəm dost kimi sən xətirimi istəyirsən Sən hasan ki dara düşdün zahuru səsləyirsən Qar 50 manat üçün ona sözdür deyirsən Dost dediyimə inanmadın necə yanı yoxdur sizdə Dost dediyimə inanmadın necə yanı yoxdur sizdə Bu qədə sözün xəstəsi var Varmı içər büzdə süzün görmələ yorğalar vuz Hələ qopacaq bundan sonra süzün qasırqalar vuz Süzsə dəniz süz amma ki zəifdir dalğalar vuz Tsunamisi qasırqası tufanı yoxdur sizdə Tsunamisi qasırqası tufanı yoxdur sizdə Hazır hiç diyen size hiç boşanır.